Zətdə müəllimə işlədik. Aha, nömrə 23-ə kimi işləmişik. İstəyirəm ki, kaydı başlatıb basım. O birisi müəllimlər, qoşulan müəllimlər də sonradan baxmaq üçün. Deməli, bizə nə deyir nömrə 1-də? İstənilən iki təkliflərdən hansı doğru deyil? İstənilən iki natural ədədin nisbəti natural ədəddir. Məsələn, 3 bölünsün 2 1,5 olur. 6 bölünsün 2 3 olur. Bəzən natural olur, bəzən natural olmur, bütöv olmur. Deməli, C variantı yanlışdır. Bizdən də yanlışı soruşur. Yəni, doğru deyili soruşur. Olur hansı variant? C variantı. Nömrə 2-yə baxağın. A tək ədəd, B isə cüt natural ədəd olarsa. A təkdir, A-ya 1 qoyuram. B cütdür, B-yə 2 qoyuram. Hansının qiyməti tək ədəd olar? Məsələn, B variantına baxın, vaxt itirməyək. A, B kvadratı üstə gəlinsin, B üstə gəlinsin 3. A neçədir? 1-dir. Tək nədir? 1, 3, 5, 7, 9 və bunlarla bitən ədədlər tək ədədlərdir. Ona görə mən kiçikləri götürdüm də. B isə deyir cüt ədəddir. Ona görə ən kiçik cüt ədədi götürdüm, 2 götürdüm. İndi 2-nin kvadratı plus 2 plus 3. Neçə eləyir müəllimlər? 2 kvadratı 4, 6, bu da neçə elədi? 9 elədi. 9. Bizdən də tək soruşur. Hansı tək olar deyir. Deməli, B variantı tək B olar. variantı. Nömrə keçək 3-ə. 7x plus 5-in nəyi verib? Kubu verib. Cüt ədəd olarsa, x-a neçə qoyaq? 1 qoyaq. 7 vurub 1, üzərinə 5 gəlirəm, kubu eləyir. 12-nin kubu nə eləyir? 144-ü nəyə vuracam? 12-yə. 8, 8, 2, 4, 4, 1. 8, 12, 7, 1728. Bu necə oldu? Cüt ədəd oldu mu? Bəli, x-in bir qiymətində necə oldu? Cüt oldu. İndi deyir, aşağıdakılardan neçəsi cüt olar? Birinciyə baxaq. 9x plus 4. 9-u 1-ə vururam, üzərinə 4 gəlirəm. Neçə olur? 13 olur. Bu tək oldu. İkinciyə baxaq. X plus 2-nin kvadratı. 3-ün 1 qoyanda 3-ün nəyi olur? Kvadratı 9 olur. Bu da tək oldu. Bizdən cütü soruşur. Üçüncüyə baxaq. 3x plus 5 üstü neçədir? 4-dür. 3 vurulsun neçədir? 1 plus 5 üstü nədir? 4-dür. Bu 8 üstü nədir? 4-dür. 8 üstü 4, 2-nin kubu üstü 4 deyilmi? 2 üstü neçədir? Cüt ədəd olacaq. Aha, 12 olacaq. Lap da 8 üstü 4. 8-in kvadratı 64. Deməli, 8-in kubu eləyir 64-ü 8-ə vuranda 2 yazaq, 3 yadda. 6 ra 8, 48, 512. Bunu da 8-ə vuranda cüt olur. Deməli, bu necədir? Cütdür. İndi dördüncüyə baxağın. Dördüncüdə x-in kubu plus 1. 1-in kubu plus 1 elədi neçə? 2. Bu da cütdür. X-in deməli 5-cidə x plus 1 üstü neçədir? 4-dür. 1 plus 1 üstü 4, 2 üstü 4-üm də nəyə bərabərdir? 16-ya bərabərdir. Yəni 4 dənə 2-ni bir-birinə vurmaq deməkdir. Üstdə yazılan saydır. Oldu neçə dənə? 3 dənə C variantı. Biz keçən dəfə səhv başa düşmüşük. Burada tək ədəd başa düşmüşük. Sonra nömrə keçək neçəyə? 4-ə. AB 5. Aha. Tək ədəd kimi getirmişdik. Ay sağ ol. 379. A plus B cəmini tapın deyir. Bunu açaq. Təhməz necə olacaq açanda? De görüm Təhməz. A-dan sonra neçə element var Təhməz? 100-a üstəgə 100-a. Təhməz eşidirsən məni? Bəli. Aha, A-dan sonra neçə element var Təhməz? A-dan sonra 2 element. Ona görə 2 dənə 0 olan nədir? 100-dür. 100. B-dən sonra neçə element var? 1 dənə. 1 element. 1 dənə 0 olan 11. 5 də nədir? Təkdir. A-dan sonra neçə element var Təhməz? 1 element. 1 element.
10. 10-a plus b bərabərdir. Neçəyə təhməz? 379. 100-a 10-a. Neçə elədi təhməz? 110'a üstə gəl 11b Ay sağ üstə ol. gəl b. 379-dan da çıxıram. 5 də bu üzə keçir. Çıxma olurmu? Ha, 374 qaldı mı? Təhməz. bəli. Ay sağ ol. 374. 11-ləri mötəzə xaricine çıxardıram. Nə olur təhməz? 11 çıxdı. Buradan bir dənə 0 10 qaldı mı? Evet. 11'i çıxartdım. B qaldı mı? Neçə oldu təhməz? 374 oldu mu? Vurmadı. Aşağıdan nə olur? Böldük b'yi. 374'ü bölürük 11'ə. 3 dəfə 33, 4, 34. Oldu mu 34 təhməz? İndi 34 oldusa A plus B'nin cəmini soruşur. AB ədədi nəyə bərabərdir? 34'ə bərabər deyilmi? A'nın Evet. yerinə nə durur təhməz? 3. 3 durur. B'nin yerinə nə durur? 4 Dörd. durur. Bizdən də cəmini soruşur. Neçə eləyir? 3-dən 7. Ay sağ olun. Ülviyyədə görək o birisini. Nömrə 5-i. Müəllimə, siz yazın, mən deyəcəm. Çünki mən girə bilmirəm ora. Aha, yaxşı. Avr olsun B 100 hasilini tapın. 100A üstə gəl 11, üstə gəl 8. Aha. Çıxmısan. Hamısı nə olur? Çıxma olur. Çıxacağım. 10'a çıx. Çıx, B bərabərdir 539. 100A'dan 10 A'nı çıxırıq 90A. Üstə gəl 9B. O bir 8 o tərəfə keçir çıxırıq 531. Sonra bölürük 9'a. 9'ları mötəzə xaricindən çıxardırıq. Bərabər olur 530. Bu da nəyin açışıdır? AB ədədinin açışı deyilmi? AB ədədini. Ay sağ olun. 531'i 9'a bölürük. 5 dəfə 59. A'mız 5, B'miz 9. 5'i 9'a vururuq 45. Aha. A'nın yerinə birinci gəlir. Birinci gələnim nədir? 5'dir. A'nın Beş. yerinə 5 durur. İkinci gələnim B'dir. İkinci gələnim də 9'dur. 9. 5 vuraq 9 neçə eləyir? Hasili 45. Hasili 45 eləyir. Vəssalam. Sonra 6 da buna aiddir. 6 da buna aiddir. Keçək neçəyə? Nömrə 7-yə. 37 böl x bərabərdir y qalıq verib 5. Olarsa x plus y cəminin ən kiçik qiymətini, əkəgesini tapın deyir. Neyniyəcəyik? 37'yi nəyə bölürəm? X-a. Y-i harda yazıram? Qismətdə qalıq harda yazılır? Burada yazılmırmı? Hə, müəllimlər? Bəli, müəllimə. Aha, Sonra- 37 bərabərdir. Neçə olur? X-i nəyə vuracam? Bu buna vurulur. Qalıq, Y üstə gəl 5'ə. qalıq da hər zaman nə olur? Üzərinə gəlinir. Qalıq hər Beş, zaman bəli. üzərinə gəlinir. Həmişə elə yadınızda saxlayın. İndi x, y nəyə bərabərdir? 37-dən 5 çıxıram. 32 qaldı mı? Üstə gələk aşağıda nə olur? Çıxma olur. Elə? Bu belə olur. Yaxşı. Müəllim, bunu deməyə ehtiyac var idimi? Yoxdur. İndi gəlin baxaq. Qalıq x-dan nə olmalıdır? Böləndən nə olmalıdır? Qalıq böləndən nə olmalıdır? Kiçik olmalıdır. Baxın, 3'ü 2'yə bölürəm. Bir dəfə 2, 1. Qalığım neçədir təhməz? 1 deyilmi? 1 2-dən nə olur təhməz? 1 2-dən nə olmalıdır? Qalığım 2-dən nə olmalıdır? Kiçik olmalıdır. Yəni x 5'dən nə olmalıdır? Böyük olmalıdır. Qalıq da kiçik olmalıdır. İndi deyir ki, ən kiçik 5'dən böyük 6'dır, 7'dir. Düz sonsuzluğa kimi nə olur? 9'a kimi nə olur? Gedir. İndi bunlardan ən kiçiyi neçədir? 6 deyilmi? 6. Ən kiçiyi. 6'dır. 6. X-ım nəyə bərabərdir? X-ım nəyə bərabərdir? 6'ya. 6. X-a 6 qoyuram. İndi 37 bərabərdir. Bunu nəyə vururam? X, y-ə. Üzərinə nə gəlirəm? 5. 37 bərabərdir. 6y plus nə oldu?
5 oldu. Harda x Evet. var, yerinə 6 qoydum. 6y bərabərdir 32 oldu mu? Müəllimə bölünmür axı. Bölünür. Onluq kəsir Tamam. alınır. Aha, Burada bircə dəqiqə. 8 ilə 4-ü götürə bilərik də. 4 ilə 8-i. Elə bir Aha, 4-ü 8-ə vuranda 32 eləyir də. Ona görə x üstəgəl y məncə 4 üstəgəl 8 12 x, olmalıdır. y plus 5 olmadı mı? 6y axı Elə bir burada Y qalıq plus 5'i hardan tapdın? 32-ni müəllimə 32-ni 6-ya böləndə onluq kəsir alınır da, bölünmür qoy də tam. görək Ona alınsın. görə Qoy görək nə olur? onu Neçə düşür? Neçə düşür? 5 dəfə. 5 dəfə 5 tam düşür. nə qədər? 5 tam neçəsə düşür 5 da. tamamdan. Aha. Bu da elə bil 12 götürübdür. Ən kiçik qiymətini. Deməli 37-ni x-a bölüb xy plus 5 xy plus 5 37 bərabərdir. xy bərabərdir 5y yaxşı. Qoy belə yazaq. 37 bərabərdir xy Müəllimə plus 5 deyilmi? 5 deyilmi? dünən elə Bircə tapdıq. dəqiqə. İndi Müəllimə yazıram. xy bərabərdir. Neçə oldu? Yenə 37-dən 5 çıxıram. 32 olur. Dünən mən necə yazdırmışdım bunu? Müəllimə dünənləri elə sizin dediyinizi deyirəm. Dünənləri 4 ilə 8 qoymuşduq. Onu da topladıq 12 elədi. Çünki siz dünən də Aha. böldünüz, alınmadı. Sonra keçdiniz dediniz ki 4 ilə 8-in hasili 32 eləyir. Ona görə biz 4 ilə 8-i götürdük. Onu da topladıq Aha. 12 elədi. Düz Aha, elədiniz də lap müəllimə yaxşı. dünənləri. Hə, lap yaxşı. Onda baxın. Belə eləmişəm. İndi bu yolla getmək istədim. Dedim bəlkə bu yol asan oldu bizim üçün. Ona görə baxaq yaxşı. Burada bax 37 nəyə bərabərdir? X, Y üstə gəlinsin 5 deyilmi? Hə, müəllimlər? X, Y Bəli. bərabərdir 32 deyilmi? 32 4 vurulsun Bəli. 8 deyilmi? Hə? Bəli. Ən kiçiyi Bəli. deyir da. 4 ilə 8-in də cəmini soruşur. Neçə olur? 12 olur. Bu müəllim belə deyir. İndi mən fikirləşirəm ki, axı bu yolla da alınmalıdır. Niyə alınmır? Məsələn, x, y bərabərdir. X, y bərabərdir 32 eləyirsə, bu da x-a 6y bərabərdir 32 eləyir. Y də bərabərdir 32-ni 6-ya böləndə 6-ya böləndə 11 bölünsün 3 düşürmü? 16. 5 tam neçəsə düşür, düz deyilmi? 5 tam neçəsə düşür. İndi yaxşı. Y-im də qalıqdan nə olmalıdır? Qalıqdan nə olmalıdır? 5-dən. Bu yolla Böyük alınmır. olmalıdır. Elə o yolla alınır. Bu yolla alınmır. Nəysə, istədim bu yolla da alsın. Müəllimə, əslində belə pis çıxmasın. Siz indi bayaqları düz gedirdiniz. Əslində yolu elədir. Sadəcə Hə. burada alınmır deyə ancaq ikinci variantdan istifadə Hə, edə bilərik. ay Çünki sağ ol. siz Dünən dünən də izah siz elədim. hesabladınız, Hə. alınmadı. Hə, ona görə elə Ancaq bu 4 ilə yolla 8-i alınmalıydı. Bilmirəm niyə belə oldu. Harda diqqətsizlik elədim. İndi natural ədədin 11-ə bölünməsindən alına bilən qalıqların, o natural ədədin 11-ə bölünməsindən alına bilən qalıq 11-dən nə olmalıdır? Kiçik olmalıdır. Bu qalıqların da cəmini soruşur, o da 55 olacaq. Sonra keçək neçəyə? Nömrə 9-a. Deyir ki, A bölünsün X bərabərdir nəyə? 4-ə. Qalıq neçəyə bərabərdir? 5-ə. Qalıqlı bölmə əməlində A-nın ən kiçik qiymətini tapın. A-nın ən kiçik qiymətini tapın. A-nı nəyə bölüblər? X-a. Qolu böləklə yazaq. Qalıq harda qalıb? Burada qalmayıbmı? İndi A nəyə bərabərdir? 4-ü nəyə vuracam? X-a. Qalıq da hər zaman nə olur? Üzərinə gəlinir. İndi X 5-dən nə olmalıdır? Qalıq nə olmalıdır? Kiçik olmalıdır. X-in ən kiçik qiyməti dediyinə görə 6-nı götürəcəmmi burada?
5-dən böyük hansılardır? 6, 7, 8, 9. Deməli, burada nəyə götürəcəm? Ən kiçik dediyinə görə 6-nı götürəcəmmi? Bunun yerinə 6 qoyuram. Bu da neçə olur? 29 olur. Olur hansı variant? C variantı. Sonra keçək nömrə neçəyə? 10-a. Nömrə 10-da nə deyir? A, B, C ədədi çıx C, B, A ədədi böl A plus C bərabərdir neçəyə? 9-a. A vurulsun C hasilinin qiymətini deyir, tapın. İndi bunu açağın. Nə eləyir? 100A, üzərinə gəlirəm 10B, üzərinə gəlirəm C. Çıxdısa hamısı nə olur? Hamısı nə olur? Çıxımı olur. 10B çıx A böl A plus C bərabərdir neçəyə? 9-a. 100A 1A. Elədi çıxanda 99-a. 10B'lər getdi. Çıx. 100C 99C. Mənfi 100C 1C. Azdan kiçiyi çıxanda mənfi olur. A plus C bərabərdir 9-a. 99A bunun məxrəci yoxdur. Bir yaza bilərəmmi? Çarpaz vururam. 99A çıxılsın. 99C bərabərdir 9A plus nəyə? 9C-yə. Bunu bu üzə keçirirəm. 90A olurmu təhməz elə? Bu üzə keçir. Nə oldu? Bəli. Aha. 9C bu da neçə eləyir? 18, 108C elədi. 108. Düzmü elədik? 90, bəli. 9-a ixtisar gedir. 12C qalır. 9-a ixtisar gedir, 10-a qalır. 2-yə ixtisar gedir. 5A bərabərdir. Neçə qalır? 6C. Natural ədədlərdə deməli, bu bunun qabağındakına bərabərdir. A nəyə bərabərdir? 6-ya. C də nəyə bərabərdir? 5-ə. Düz deyilmi? A vurulsun C-yi soruşur. 6 vurulsun 5-im neçə eləyir? 30 eləmirmi? Olur hansı variant? D variantı. İndi nömrə 11-ə baxağın. Nömrə 11-də belə bir misal veribdir, müəllimlər. 5A üstə gəlinsin, 6B üstə gəlinsin, 7C bərabərdir neçə verib? 70 verib. Deyir ki, A-nın ən böyük qiymətini tapın. A-nın ən böyük qiymətini tapın. İndi 7 isə ən böyüyə az verin. Burada müxtəlif söz işlənmir. Ona görə 6-ya da neçə verəcəm? 1 verəcəm. Elə bir ədəd qoyun ki, bu 5-ə bölünə bilsin. İndi 5A üstə gəlinsin, 6 üstə gəlinsin, 7 bərabərdir neçəyə? 70-ə. Müxtəlif söz işlətmədiyinə görə 1 verdim. İndi 5A üstə gəlinsin, 13 bərabərdir neçə olur? 70 olur. 5A bərabərdir 10-dan 3, 7. 57. 2 dəqiqə. 6, 7, 2, 57. 13. Deməli alınmadı. Alınmadı. Onda nə edəcəm? 7-yə neçə qoyacam alınsın? 7-yə neçə qoyacam? 2 qoyacam. 5A üstə gəlinsin 6, üstə gəlinsin 14 bərabərdir 70-ə. 5A üstə gəlinsin 20 bərabərdir 70-ə. 50-yə. A da nəyə bərabərdir? 10-a. Vəssalam. Oldu hansı variant? B variantı. Yəni ki, baxırsınız da, ya 1 qoyun, ya 2 eləyin ki, bölünə bilsin. Bir dəfə buna qoyun, bir dəfə buna qoyun, bir dəfə buna qoyun. Çalışın yüksəklərə qoyun. Nömrə neçəyə baxağın? 12-yə. 4A üstə gəlinsin, 3B üstə gəlinsin, 5C bərabərdir. Neçə verib? 90 verib. A plus B plus C-ni soruşur. Cəminin ən böyük qiymətini soruşur. Ən böyük qiymətini A-ya gəl 1 verək. 1 verək. C-yə də 1 verək. 3-ə bölmək üçün. Elə eləməlisiniz ki, o ədəd qabaqdakı ədədə əmsala bölünə bilsin. 4 plus 5 plus 3B bərabərdir. Neçə oldu? 90 oldu. 9 üstə gəlsin. 3B bərabərdir 90-a. 3B bərabərdir. 90-dan 9 çıxıram. 81. B də bərabərdir 27. B-nin yerinə 27. Bu 1. Bu da 1. Elədi neçə? 29. 29. Oldu hansı variant? C variantı. Sonra keçək nömrə neçəyə? 13-ə. Deyir ki, 2x plus 8, 18 çıxılsın 2x ardıcıl cüt ədədlərdir.
Ardıcıl cüt ədədlər isə 2, 4, 6, 8 getmirmi? Bunların fərqi nəyə bərabərdir? 2-dir. Bunların fərqi neçədir? 2-dir. Bunların fərqi neçədir? 2-dir. İndi biz bilmirik birinci mi bu gəlir, yoxsa birinci mi bu gəlir? Ona görə nə edirəm? Birinci bundan çıxıram ikincini, bərabər eləyirəm neçəyə? 2-yə. Sonra da ikincidən çıxıram birincini, çıxdısa hamısı çıx olur, bərabər eləyirəm nəyə? Ardıcıl cüt ədədlərin fərqi nəyə bərabərdir? Təyməz. 2-yə bərabər deyilmi? Bəli, bəli. Aha, 2x. İndi gəlin bunu hesablayalım. 2x plus 8 çıx 18 plus 2x bərabərdir 2-yə. 2x, 2x, 4x, 8, 18, mənfi 10 bərabərdir 2-yə. 4x bərabərdir 12-yə. Vurma da aşağıda bölmə olur. X bərabərdir 3-ə. Mənfi 2x, mənfi 2x. Nə eləyir təhməz? Mənfi 4x elədinmi? Mənfi 18 çıx 8, müsbət 10 bərabərdir 2-yə. Mənfi 4x bərabərdir. Ülviyə neçə eləyir? Mənfi 12 elədimi? X də bərabərdir. Neçə oldu? 3 oldu. Eləmir mənim. Niyə? 10 bu üzə keçir. Mənfi 10 oldu mu? Hə. 10 manat. Bir dənə də mənfi 10. Aha, ondan çoxdan azı çıxın. Böyüyün işarəsini saxlayın. Yox, bircə dəqiqə. Bircə dəqiqə. Düz deyirik. 2, 10 olurdu orada. 10, çıx 10, mənfi 8 olur. O da neçə olur? Hə. 2 olur. Aha, 2 olur. Bunların da cəmini toplayanda neçə oldu? 5 oldu. X-in ala biləcəyi qiymətlər bunlardır. Sonra keçəyin nömrə neçəyə? 14-ə. İndi deyir ki, A kvadratı çıx B kvadratı bərabərdir neçəyə? 23-ə. A plus 2B-ni deyir, cəmini tapın. Bu kvadratlar fərqidir. Müxtəsər vurmada bir dəfə üstə gələk, bir dəfə nə edir? Çıxağı. Bərabərdir. 1 vurulsun nəyə? 23-ə. Üstə gələk çoxa bərabərdir. Üstə gələk, yəni çox olur. Ancaq fərq az olur. 1-ə bərabərdir. Toplayıram tərəf-tərəfə. 2A bərabərdir 24, A bərabərdir 12. A 12 oldu. A-nın yerinə gətirirəm 12 qoyuram. 12 plus B nəyə bərabərdir? 23-ə. B də bərabərdir. 23-dən nəyə çıxıram? 12-ni. Neçə qalır? 11 qalırmı? İndi A-nın yerinə nə qoyacam? 12. B-nin yerinə nə qoyacam? 11. 12 üstə gəlinsin 22. Neçə eləyir? 34. Elədimi? Bəli, Y variantı. Qoy görək. Hə. Diyanın qoyun linki neçə kimidir? Bu nömrə 1-dən 14-ə kimi. 1-dən 14-ə kimi. İndi diyanın linki təzədən atım, müəllimlər. Kaydı dayandırım.